Kardinasiya mərkəzinin qaynar xətti 144 Səhiyyə Nazirliyinin qaynar xətti 1505 24 saat işləyir. Xəstəliklərə nəzarətin milli mərkəzi 116001 iş günləri 2100-ədək, həftə sonları 1800-ədək. Əgər könüllü olaraq tək yaşayan qocaları yardım etmək istəyirsənsə, könüllülər və yardıma ehtiyacı olanlar meriyanın qaynar xəttinə 272 2222 .22 və ya Qırmızı Xaç cəmiyyətinə 0800 0000 18-ə zəng edin. Yeniliklər və tövsiyələri ncdcstopkov.ci Veriliş Xəstəliklərə nəzarət və İctimai səhiyyə mərkəzinin və BMT-nin Uşaqlar fondunun dəstəyi ilə hazırlanıb. Son 24 saat ərzində koronavirusun təsdiqlənmiş 669 yeni halı qeydə alınıb. Bu haqqında qurumlararası koordinasiya şurasının əməliyyatlar qərargahının sədrinin müavini Berdiya Siçinova hökumət administrasiyasında baş tutan brifinqdə qeyd edib. O, koronavirusla bağlı son 24 saat ərzində olan statistika haqqında məlumat verib və Bu məlumat koronavirusla bağlı hökumət tərəfindən xüsusi yaradılmış stopkov.gov saytında işıqlandırılıb. Son 24 saat ərzində koronavirusun 669 təsdiqlənmiş yeni halı aşkarlanıb. 2020-ci ilin 26 fevralından bu günədək virusa yoluxanların ölkə miqyası ilə ümumi sayı 256956 nəfərdir. İntensiv test prosesləri çərçivəsində son 24 saat ərzində 19311 testlərlə 11681 antigen, 7630 PCR test aparılıb. Son 24 saat ərzində koronavirusdan 637 xəstə sağalıb. Onların ümumi sayı 247096-nı təşkil edir. Təəssüflər olsun ki, son 24 saat ərzində koronavirusdan 21 xəstə olmaqla, 26 fevraldan bu günədək bütünlükdə 3148 xəstə həyatını itirib. Bu gün aşkarlanan 669 yeni hal bölgələr üzrə bu cür bölünür. Tbilisi-də 285 hal, Acara-da 40 hal, Imereti-də 119 hal, Kvemo Kartli-də 41 hal, Şida Kartli-də 23 hal, Quria-da 16 hal. Samgreloze Mosvaneti də 79 hal, Kakheti də 49 hal, Mtskheta-Tianeti də 6 hal, Samtskhe-Javakheti də 10 hal, Rajalechkhumi və aşağı Svaneti də isə 1 hal qeydə alınıb. Hal-hazırda aktiv virus daşıyıcılarının sayı 6686-nı təşkil edir. Xəstəxanalarda 2731 xəstə olmaqla Tbilisi xəstəxanasında 1375 xəstə, Acara xəstəxanasında 195 xəstə, Imereti xəstəxanasında 512 xəstə müalicə alır. Vəziyyəti ağır olan 610 xəstə olmaqla Tbilisi-də 289, Acara-da 47, Imereti-də 146 nəfər var. Süyni nəfəs aparatında 167 xəstə olmaqla, Tbilisidə 126, Acarada 2, Imeretidə 17 xəstə. COVID mehmanxanalarda 322 nəfər olmaqla, Tbilisidə 184, Acarada 97, Imeretidə 12 xəstə. 3633 xəstə isə evdə müalicə alır. Karantin rejimində 521 nəfər olmaqla, Tbilisidə 220, Acarada 104 nəfər var. 6 oktyabr - 28 yanvar tarixləri arasında sərhəddən 22146 nəfər keçib. Özünü təcriddə bugünkü gündə 17108 nəfər olmaqla, Tbilisidə 10924 nəfər, Acarada 831, Imeretdə isə 1498 nəfər qalmaqdadır. Daxili İşlər Nazirliyinin müvafiq bölmələrinin əməkdaşları ölkədə koronavirusun yayılmasından qarşısını almaq məqsədi ilə bütün qanun pozuntularına dərhal cavab verirlər. Son 24 saat tərzində ölkə daxilində tətbiq olunan məhdudiyyətlər çərçivəsində qüvvədə olan qaydaları pozaraq Daxili İşlər Nazirliyinin müvafiq bölmələri tərəfindən aparılan monitorinq nəticəsində 837 fakt aşkarlanıb. Polis Gürcüstanın inzibati xətalar məcəlləsinin 42-ci maddəsinin 10-cu bəndinə əsasən 127 şəxsi cərmələyib. Cərimə olunanlar arasında axşam 9-dan səhər 5-ə qədər hərəkət məhdudiyyətini pozan vətəndaşlar da var. Bundan əlavə 24 saat ərzində maska taxma qaydasını pozduqlarına görə inzibati xətalar məcəlləsinin 42-ci maddəsinin 11-ci bəndi ilə 710 şəxs cərmələnib. Daxili İşlər Nazirliyi vətəndaşları tətbiq olunan məhdudiyyətlərə riayət etməyə çağırmğa davam edir. Əks halda qanunla nəzərdə tutulmuş müvafiq tədbirlər tətbiq ediləcək. Gürcüstan ərazisindəki bütün şəxslər xalqın sağlamlığı sahəsində Gürcüstan qanunvericiliyinin tələblərinə əməl etməyə borcludurlar. Daxili İşlər Nazirliyi vətəndaşları yüksək ictimai məsuliyyət göstərməyə və mövcud qaydalara tabe olmağa çağırır. Maska taxma qaydasının pozulması Gürcüstanın Cinayət Məcəlləsinin 42-ci maddəsinin 11-ci bəndinə əsasən inzibati məsuliyyət və 20 lar məbləğində cərimə ilə nəticələnir. Təcrid etmə və karantin qaydalarının pozulması Gürcüstanın Cinayət Məcəlləsinin 42-ci maddəsinin 10-cu bəndinə əsasən inzibati məsuliyyətə səbəb olur və fiziki şəxs üçün 2000 manat, hüquqi şəxs üçün 10000 manat cərimə olunur. Təkrar cərimələr cinayət məsuliyyətinə səbəb olur. Dünyada koronavirusa yoluxanların ümumi sayı 12 milyonu keçib. Bu haqda məlumatları Worldometers yayır. Onların məlumatlarına görə dünyada pandemiya başlayandan bu günədək COVID-19-dan 2,2 milyon xəstə vəfat edib və sağalanların sayı isə 73,8 milyona çatıb. Hazırda dünyada COVID-19 infeksiyasının 26 milyonədək aktiv koronavirus halı var. Koronavirusun yayılma sayına görə Amerika Birləşmiş Ştatları birinci yerdədir. 2-ci yerdə Hindistan, 3-cü yerdə Braziliya, 4-cü yerdə Rusiya və 5-ci yerdə isə Birləşmiş Ərəb Əmirlikləridir. İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnova avia şirkətlərinə müraciət edərək, son 72 saat ərzində PCR testin mənfi nəticəsi və ya COVID peyvəndi təsdiqləyən sənədi olmayan xarici vətəndaşları təyyarəyə buraxmaməğa çağırır. Turnovanın hökumət administrasiyasında keçirdiyi brifinqdə qeyd etdiyinə görə, nazirlik gələn həftə tur operatorlar, mehmanxanalar və turizm sənayesinin digər nümayəndələri ilə aktiv görüşlərə başlayacaq. Hava yollarına müraciət edirik və əminik ki, son 72 saat ərzində PCR testin mənfi nəticəsi və COVID peyvəndi təsdiqləyən sənədləri olmayan xarici ölkə vətəndaşlarının təyyarəyə buraxmamaq üçün bunu nəzərə alacaqlar. Bu ilk növbədə gələn həftədən etibarən tur operatorları, mehmanxanalar və turizm sənayesinin digər nümayəndələri ilə görüşlərimizi çox fəal şəkildə başlamağımıza imkan verən çox vacib bir yeniliktir. Bilirəm ki, onlar bunu başa düşürlər və əksinə tövsiyələrin hazırlanmasında da iştirak edəcəklər. Pandemiyanın hələ məğlub olmadığı və dünyanın 3-cü dalğasının gözlədiyi nəzərə alınaraq, bunun irəliləməsi üçün vacib bir addım olduğuna inanırıq. Hamımız maksimum dərəcədə 3-cü dalğanın baş verməməsi üçün çalışırıq dedi. Məlumat üçün bildirək ki, Gürcüstan hökuməti və idarələr arası koordinasiya şurasının qərarına əsasən, müntəzəm uçuşlar fevralın 1-dən bərpə ediləcək. Epidemiyoloqların tövsiyələrini və protokollarını hamımız təqib etsək də, məsuliyyəti birlikdə bölüşsək, restoranların yalnız Acara'da değil, Gürcüstanın qalan hissəsində də işləyəcəyinə ümid edirəm. Bu barədə İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natia Turna və bildirib. Onun sözlərinə görə restoranların vəziyyəti həqiqətən çətindir və hökumət bütün problemləri hər tərəfli bilmək üçün onlarla daimi ünsiyyət qurur. Eyni zamanda nazir epidemioloji vəziyyətin hökumətə icazə verdiyi anda həm biznesi, həm də bölgələri maksimum şəkildə açacağını vurğulayıb. Restoranların vəziyyəti həqiqətən ağırdır. Bunu açıq şəkildə görürük. Onlarla çox sıx ünsiyyətimiz var. Hamımız onların problemlərini görürük. Bununla birlikdə epidemiya vəziyyətinin bizə mümkün qədər fürsət verdiyi anda bu və ya digər bölgəni və bu və ya digər biznesi açdığımızı görməli və qəbul etməliyik. Bir gündə epidemiyadan əvvəlki vəziyyətə və normal həyata qayıtmaq mümkün deyil. 1 fevraldan etibarən ticarət mərkəzləri, mollar, kiçik və böyük mağazalar, fərdi sahibkarlar və s. açılır. 15 fevraldan etibarən bazarlar diqqətli şəkildə açılır. Məktəblərdən nəqliyyatdan söhbət edirik. Prosesi zədələməmək üçün hər şeyi birlikdə edə bilərik, dedi Turnava. Onun sözlərinə görə hökumət restoranların açılış tarixini dəqiq elan etməkdən çəkinir, çünki bu tarix əslində bu barədə indiki məlumatdan daha optimist ola bilər restoranlar ilə çalışırıq. Konkret bir tarix adlandırmaqdan niyə çəkindiyimizi izah edəcəyik. Bu tarix indi gözlədiyimizdən daha optimist ola bilər. Ancaq ən əsası onlar mantiqimizi başa düşdülər ki, həftəlik müsbətlik göstəricilərinə nəzarət olunur. Bu gün müsbət tendensiyamız var və bunu müşahidə etmək və qorumaq üçün mümkün qədər çox çalışmalıyıq. Bu səbəbdən bir az daha səbrə ehtiyacımız var. Etirazları siyasətləşmiş bir hərəkət deyil. Kardinasiya mərkəzinin qaynar xətti 144 Səhiyyə Nazirliyinin qaynar xətti 1505 24 saat işləyir. Xəstəliklərə nəzarətin milli mərkəzi 116001 iş günləri 2100-ədək, həftə sonları 1800-ədək. Əgər könüllü olaraq tək yaşayan qocaları yardım etmək istəyirsənsə, könüllülər və yardıma ehtiyacı olanlar meriyanın qaynar xəttinə 272 2222 .22 və ya Qırmızı Xaç cəmiyyətinə 08000000 18-ə zəng edin. Yeniliklər və tövsiyələri ncdcstopkov.ci. Veriliş Xəstəliklərə nəzarət və İctimai səhiyyə mərkəzinin və BMT-nin Uşaqlar fondunun dəstəyi ilə hazırlanıb.